44 günlük vətən müharibəsi zamanı Ermənistan Silahlı Qüvvələrinin intensiv artilleriya ateşinə tutması nəticəsində Ağdamın Baharlı 1 qəsəbəsində fərdi evlərlə yanaşı məktəb binasına da ziyan dəyib. Bu ilin əvvəlindən Baharlı 1 tam orta məktəbi üçün yeni binanın inşasına başlanılıb. Hazırda işlər hansı mərhələdədir? Bu barədə ətraflı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Pərviz İmranoğlu məlumat verəcək. Hər vaxtınız xeyir Pərviz, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun. Bəli, 44 günlük vətən müharibəsində Ermənistan silahlı qüvvələrinin dinc əhaliyə açdığı atəş nəticəsində evlər dağıdıldı, məktəblər, bağçalar dağıdıldı, dinc sakinlərdən həlak olan oldu. Elə ən çox atəş açılan yaşayış məntəqələrindən biri də məcburi köçkünlərin məskunlaşdığı Ağdam rayon Baharlı bir qəsəbəsi idi ki, həmin qəsəbə də 44 gün boyunca ağır artilleriyadan atəşə tutuldu və atəş nəticəsində dağılan binalardan biri də Baharlı bir qəsəbə tam orta məktəbinin binası idi və həmin bina bir neçə dəfə ağır artilleriyadan atəşə tutulmuşdu və bugün həmin binanın yerində, həyətində yeni bir iki mərtəbədən ibarət müasir standartlara cavab verəcək məktəb binası inşa olunur. Məktəb binasının hər iki mərtəbəsində tikinti işləri başa çatdırılıb, daxilində suvaq işləri görülür. Hazırda isə kadrlardan da görünür məktəbin dam örtüyünün vurulması işləri aparılır və bundan sonra isə daxilindəki digər işlər həyata keçiriləcək. Qeyd edim ki, yeni məktəb binası 4 korpusdan ibarət olacaq və burada 432 şagirdin təhsil alması üçün hər cür şərait yaradılacaq. Bəs müharibədən sonra bu günə kimi məktəbin 380 şagirdi hansı formada təhsil alıb? Bu barədə isə bizə ətraflı məlumatı məktəbin direktoru Elməddin Məmmədov verəcək. Elməddin müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir qardaşım. Müharibədən sonra işğalçıların məktəbimizə atdığı artilleriya nəticəsində məktəbimiz dağılması nəticəsində məktəbimiz qismən də olsa təmin oldu, olundu. Biz ona baxmayaraq bizim üçün də əziyyət də olsa şagirdlərimizi biz məktəbə cəlb elədik, davamiyyat qaydasında oldu. Biz işimizə müvəffəqiyyətlə davam etdirdik. Yəni iki növbədə? Bəli, iki növbədə işlədik biz. Çünki məktəbimiz 380 şagirdlik yer olsa da biraz bizə çətinlik gətirdi. Amma ona baxmayaraq da biz çətinliyə dözüşlə gətirsək də təhsilimizdən heç vaxt geri qalmadıq. Şagirdlərimizi dərsə cəlb edib dərslərimizlə məşğul olduq. Təşəkkür edirik, Elməddin müəllim. Qeyd edim ki, yeni tədris ocağının yeni təhsil ilində istifadəyə verilməsi planlaşdırılır ki, bunun üçün də işlər sürətlə davam etdirilir. Buyurun. Çox sağ olun Pərviz, müsahibimizə də təşəkkür edirik. Bugün